Ermənistan öz ərazisindən Azərbaycanın Qəbələ, Kürdəmir və Siyəzən şəhərlərinə operativ taktiki raketlər atıb. Bu barədə Prezidentin köməkçisi Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Hikmət Hacıyev Twitter'da yazıb. O bildirib ki, günahsız mülki əhali və mülki obyektlər Ermənistanın raket hücumunun hədəfi olub. Ermənistan mülki şəxslərə qarşı müharibə cinayətlərini davam etdirir deyə tweetdə qeyd olunub. Hikmət Hacıyev Twitter'da daha bir paylaşımında qeyd edib ki, Azərbaycanın möhtəşəm turizm mərkəzi olan və hərbi əməliyyatların aparıldığı ərazidən uzaqda olan Qəbələ şəhəri Ermənistanın raket zərbələrinə hədəf olub. Raketlər Ermənistanın Qafan və Cirmuq bölgələrindən Qəbələyə atılıb. Çox güman ki, Səddam Hüseynin vaxtı ilə istifadə etdiyi skut raketləri ilə Qəbələyə zərbə endirilib. Ermənistanın ağılsızlığının həddi hüdudu yoxdur deyə Prezidentin köməkçisi vurğulayıb.